Ermənilərin Kəlbəcəri tərk edərkən evləri, ağaçları, meşələri necə yandırmasını bütün dünya gördü. Lakin biz bəlli səbəblərdən bu vandalığa etiraz edən beynəlxalq güc görmədik. Bununla bağlı 31 beynəlxalq təşkilata müraciət ünvanlansa da, ermənilərin bu vandalığına göz yumuldu. İşğaldan azad olmuş rayonlarda məhv edilmiş təbiətin bərpası üçün isə təbii ki, əvvəlcə ərazilərin minalardan tam təmizlənməsi lazımdır. Ama təəssüf ki, biz onu hal-hazırda edə bilmirik. Çünki bildiyiniz kimi bu dağıntılarla yanaşı, eyni zamanda biz həm də mina, deməli bu minalanmış situasiyayla da qarşı-qarşıya qaldıq, üz-üzə qaldıq. Ona görə də ilk növbədə bu məsələdə təhlükəsizlik təmin olunmalıdır və minalardan təmizlənən ərazilərində bərpa quruculuq işləri artıq başlayıbdır. İşğaldan azad olunan ərazilərdə ekoloji vəziyyət də çox acınacaqlıdır. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimovun sözlərinə görə, mənfur düşmən meşələri tamamilə talan edib, əllərinə keçən hər şeyi kəsib aparıblar. Dəymiş ziyanların hesablanmasına artıq nail olmuşuq ki, beynəlxalq ekspertləri də cəlb edək ki, sonraki dövrlərdə bu məsələlər mübahisələndirilməsin, orada ziyanların məbləğləri və yaxud da həcmlər çıxarlar ki. Və orada qeyd edeyim ki, bu ziyanlar milyard dollarlarla, yəni çox böyük rəqəmlər də artıq bununla aparılan monitorinqlərin nəticələri olaraq müəyyən rəqəmlər formalaşırsa biz aidiyyət dövlət qurumlarına təqdim edirik. Qarabağ bölgəsində ekologiyanın yenidən canlandırılmasında həm də gənc ekologlar cəlb olunacaq. Aidiyyə İctimai Birliyinin icraçı direktoru Surxay Şükürov artıq 300-dən çox gəncin müraciət etdiyini vurğulayıb. Onlardan müsahibələr əsasında 60 nəfər seçilib və 6 istiqamət üzrə bölünüb. O istiqamətləri Vüqar müəllim də bu gün sadaladı. Belə ki, bioloji müxtəliflik, geologiya, su ehtiyatları, meşələrin qorunması, hidrometeoroloji və monitoring xidməti, topoqrafiya və xəritə çəkmə sahələrində aparılacaq işlərdə gənclər yaxından iştirak edəcək. Qeyd edək ki, bir çox dövlət qurumları ilə yanaşı azad edilmiş ərazilərin yenidən bərpası və bu işlərin sürətləndirilməsi üçün ərazilərə investorlar da cəlb edilib.